الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين ربimize şükürler olsun uca Allah'ın salamı salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem onun ehli beyti ashabların üzerine olsun uca Allah da bizi ailemiz korusun uca Allah da bizleri ilim öğrenmeyle müvaffak eylesin bir şeyi kısa olarak hatırladım ki ilim meclisi meleklerin sevdiği meclistir. Yani yer üzerinde yegane meclistir ki melekler sevirler. Melekler ilim meclisini dövreye alırlar ta 7. semaya kadar ve orada iştirak edenler için altından bağışlamalı ile. Ona göre canlıda da imkan olup katılanlar, alimler deyir ki canlıda da katılanlar ilim meclisinde iştirak etmiş sayılırlar. Bu da bir nimetdir. Ona göre de kimin imkanı var? Katılır canlı yayında. Yani bir neçə ailə hədislər oxuyuruq. Allah da xeyri bərəkətli eləsin. İndi biz qısa ayələrdən surələr oxumuşduq. Yəni surələrdən çıxan faydalar Allah həmd olsun. Elə hər oturanda oxuya-oxuya görünən hala çatmışıq. Sad surəsi gəlir. Sonra Allah da buyurur: "Fəğafər mə ləhu zəlik və innə ləhu indənə ləzulfə və husnə mə." Adı fəğafər mə ləhu zəlik. Onu deyir, bağışladıq. Yəni Davud əleyhissəlam peyğəmbər haqqında buyurur: "Və innə ləhu indənə ləzulfə və husnə mə." Yəni yaxşı əməl sahibləri Allah dərgahında ləzulfə, yaxınlıq və gözəl sonluq gözləyirdi. Bu ayənin bir mənası nə deməkdir? İbn-i Qeyyim çox gözəl izah edir. Yaudul abdu ba'da tövbə xeyran min mənkən. Tövbədən sonra insan əvvəlki halından xeyrə qayıtmış olur. Yəni, fəxafar nədir? Allah bağışlayır. Yetər ki, tövbə ilə haqq yoluna qayıt, subhanallah. Bu ayənin nədir? Gözəl mənası. Onun qədər tövbə edənlər üçün Allah dərgah nə var? Ləzulfə, məqam və hüsnə məəb, gözəl sonluq, gözəl qayıdış. Əsas Allah dərgahında yüksək cənnəti qazanmalıdır. Cənnəti qazanmalıdır. Çünki bu dünya fanidir. Heç kimsə burada əbədi qalmayacaq. Subhanallah. Və sonra buyurur Allah təala: "Kitabun enzelna ileyk mübarakun." Sənə indirdiyimiz kitab mübarəkdir. Quran-ı Kerim. لِيَدَّبَّرُ آيَاتِ Onun ayetlerini düşünsünler. وَلِيَتَذَكَّرَ اُلُّ الْاَلْبَابِ Ağzı sahipleri hatırlasınlar. Yani Kur'an kendi ne içindir? Düşünme için. Altta bize neyi hatırladı? Evvelki ümmetlere baş veren hadiseler, evvelki ümmetlerin günahlarına göre helak etmesi, mahvetmesi veya kimlerse bağışlaması. Ona göre insan Kur'an-ı Kerim'i okuyar, oradan faydalar çıkartar, elim alar. La ilahe illallah. Baxın, deyir ki, Sa'd rahimehullah təfsir alimi, "Əl-hikmə min inzəli." Qur'an-ı Kerim'i indirməkdə hikmət nədir? Allah tərəfindən "Liyətədəbbərən nəs əyyətə." Qur'an-ı Kerim düşünsünlər, Allah'ın əzəməti haqqında düşünsünlər. Allah tərəf bütün bu kainatı yaradıb, bizləri düşünməyə çağırır, dağlar, dənizlər, milyardlarca ulduzlar. Allah'ın əzəməti haqqında düşünün, subhanallah. "Fəyəstəğricu ilməhə." Qur'an-ı Kerimdə elmi anlayın. Və yetəmməl əsrarəhə. Oradakı sirləri öyrənin, hikmətləri öyrənin. Qur'an-ı Kerim başdan ayağa nədir? Hikmətdir. Və sonra buyurur: "Və vəhəbnə li Davuda Süleyman." Davuda deyir, Süleymanı verdi deyir. Süleyman peyğəmbər kimin oğludur? Davudun. "Ni'mal əbd, innəhu əvvab." Nə gözəl quldur deyir. "İnnəhu əvvab." Əvvab nə deməkdi? Allaha nədir? Qaydan. Baxın, deyir ki, bu ayənin mənası Allah'ın ayı nədir? Davud Aleyhisselam'a neyi bəxş elədi? Süleymanı. "Min əkbəri ni'amli alə abdi." Allah təala quluna ən böyük neməti bilirsiniz nədir? "Ən yəhəbə ləhu vələdən salihə." Allah ona salih evlad verir. Subhanallah. Yəni, evladı salihdir, əxlaqlıdır, gözəldir, valideyn üzünə hav olmur, ibadət əhlidir. Yəni, sizdən biriniz evladı belədirsə, Allah həmd eləsin. Bu Allah'ın en büyük nimetidir. Bazı insanlar bunu nimet kimi görmür. Başka bir gözü başkasına bakır. Falan kesin evladın pulu çoktur. Ah, senin evladın ibadet ehlidir. Senin evladın doğru yoldadır. Bu Allah'ın en büyük bəxş etdiyi nimetdir. Subhanallah. Subhanallah. Allah'ım sen bizim evladlarımızı salih kullarından eylə. La ilahe illallah. Sonra buyurur: "İz uridu aleyhi bil aşiyyi safinatil ciyah." O zaman ki Süleyman Aleyhisselam'a gözəl qaçan atlar götürdülər. O atlara baxdı, təəccübləndi. Sonra namazın vaxtını keçirmişdi.
Əlində çubuğu götürür, atları vurur. Deyir ki, məndən uzaqlaşdırın. Yəni, bu nimətlər məni Allah'ı xatırlatmaqdan uzaqlaşdırdı. Subhanallah, la ilahe illallah. Ona görə deyir, buradan çıxan gözəl bir fayda. Bəzi insana nimətlər çox olur, nimətlər çox olur. Və elə sən deyirlər ki, nimət çoxdursa, Allah bunu sevib, o nimətlər bəzən insanları Allahdan uzaqlaşdırır. Əgər o nimətlərin çoxluğu səni zinaya, küfrə aparırsa, Allahdan uzaqlaşırsa, o nimət deyil, o bəladır. O daha da cəhənnəmdə əzabını artıracaq. Nimət nə zaman nimətdir? O nimətləri sən ibadətdə istifadə edirsən, halalda istifadə edirsən, amma haramda istifadə edirsənsə, baxıb başqa insanların əlində olan pullara, nələrəsə kimlər qibtə eləyir, bax filan kəsin nəyi var, axı filan kəs namaz qılmırsa nə faydası var? Və o filan kəs o pulu haramda istifadə edirsə nə faydası var? Subhanallah, nə fayda verəcək? Daha da insan Allah qorusun əzabını artıracaq. Qaidətil məşhura, gözəl bir qayda bu ayədən çıxan məna. Mən tərəkə şeyən lilləhi, avvadallahu xeyran minhə. Kim bir şey Allah üçün tərk edərsə, Allah ona daha xeyirlisini nisbət edər. Süleyman əleyhissalam bu atları özündən uzaqlaşdırdı. O atlar ki, bilirsin, insanda at sevgisi var. Subhanallah. Neynədir? Allah sevgisini ondan daha üstün gördü. Allah da onun əvəzində nə verdi? Süleyman atlar gətirmişəm, bu yaxşı qaçan atlardır, filan filan. O atlara baxa, oynaya oynaya, yəni vaxt keçirmişdi. Allah da Allah üçün tərk etdi onu. Dedi, bu atlar məni Allah'a ibadətdən uzaqlaşdırır. Bəzi insanlar o at sevgisi, o qədər at sevgisi, at heyvanla məşğul olur ki, ibadətdən uzaq, namazın vaxtını keçirir, subhanallah. Bəziləri oturur saatlarla, domino, şaşki, şahmat, ibadət vaxtı keçir. Oyun sevgisi ibadətdən uzaqlaşdırır. Bəzi misal üçün Allah ona qismət edir, avtomobil sevgisi. Vaxtını keçir, avtomobil təmizləməklə, yox, nöqtə düşdü, namaz vaxtını keçirir. Lə iləh illallah. Avtomobil əvəzində verdi ona? Küləyi verdi. Lə iləh. Küləklə istədiyi yerə uçurdu. Bir aylıq məsafəni küləklə qısa bir müddətdə gedirdi. Və Allah təala ona küləyi verdi, onun əmrində idi. İstədiyi adamı küləklə istədiyi yerə göndərirdi. Zamanımıza deyək ki, misal üçün, təyyarə. O zaman Allah təala küləyi vermişdi. Süleyman əleyhissalam. Hər bir şey onun xidmətinə vermişdi. Hətta cinlər, şeytanlar bile onun xidmətində idi. Cinlər, şeytanlar var ki, dənizdən mirvarı çıxardırdılar Süleyman əleyhissalam üçün. Çünki Allah təala elə bir mülk vermişdi. Nə demişdi Allah? Dua etmiş Allahım. Mənə elə bir mülk verir ki, heç kimsə onun mülkü olmasın. Subhanallah. Amma orada bir incə nə demişdi? Rabbi xfirli və həbli mülkə. Rəbbim məni bağışla və mənə mülk ver. Niyə orada birinci demiş ki, məni bağışla, sonra mənə mülk ver? Burada incəliyi nədir? Kim deyər? Rabbi xfirli və həbli mülkə. Mənə elə bir mülk ver ki, la yənbəli əhəd. Heç kimsə də olmaz. Amma nədir birinci? Məni bağışla. Çünki duadan əvvəl insan bağışlanma diləmir. Günahlar dualarımızın qəbuluna nədir? Maniyədir. Baxın, Peyğəmbər belə bağışlama deyir, sonra mülk istəyir. Altına bir şey istəyirsən, dünya nemətləri, Rəbbi xfil, Rəbbi xfil, Rəbbi xfil, Rəbbim məni bağışla, əstəğfurullah, əstəğfurullah, sonra Allah deyirsən. Çünki nəyə görə? İstiğfardan sonra Allah nemətlərini bol-bol verir. Baxın, hikmətlər o ayədəki. Rəbbi xfilli və həbni mülkən. Rəbbim məni bağışla, vələn mənə mülk ver. İbn Qeyyim deyir ki, insan bəzən dua edir, duasında Allahdan çoxlu bağışlanma diləyə-diləyə duasını unudar. Allah onu unutduğu daha sonra bəxş edir. Çünki nəyə görə bağışlanma diləmi ən böyük dua. Əstəğfurullah zikri ən əzəmətli dua. Hətta deyək, məcəmi'ud dua. Bütün duanın cəmidir. İstəklər hər şeyin içərisində var. Ömür Xattabın zamanında quraqlıq baş verir. Quraqlıq baş verəndə istisqa namaz qılırdılar. Yəni dua edirdilər, yağışlansın deyə. Çıxır minbərə, ancaq istiğfar edir. Deyək, və düşünməyin bəlkə. Deyilər, axı dua etmədin. Deyil, istiğfar hər şeyin içərisində vardır. Subhanallah. Estağfurullah gəlməsin. Abinin Allah təala nə eləmişdi? Küləyi vermişdi. Təcrübi əmri, onu əmri ilə istədiyi yerə gedirdi. Və istədiyi yer istəyində nə eləyirdi? Göndərirdi. Onu yəni, kim bir şey Allah üçün tərk edərsə bir şey, Allah ondan daha xeyirlisi verər. Haramdan uzaqlaş, Allah sən halal versin. Və sonra buyurur, fəhkum beynə bil haqq وَلَا تُشْدِدْ وَحْدِنَا اِلَى سَوَاءِ السِّرَاقِ Sonra geldiler Davud Aleyhisselam bizim aramızda hakla hüküm ver, haktan dönme, bizi doğru yol gösterler ile. Bakın, Peygamber'e dediler, Peygamber kabul etti. Yani, eğer sana nasihat eden,
Yani senden aşağı derece de olsa bile sen ondan ilmi kabul eyle. Demek ki ben senden üstüne. Yok. İnsan dinine ilmi kabul eder. Bazen olur ki misal için cavandı biraz ilim öğrenip başka bir nesil kendine o kimdir ki mənə nesil eləsin? Onun ağırlığı kadar kitap okuyacağım. La ilahe illallah. Tekebbürlük. Ama ne yani? Hak hak. Senden az yaşlı olsun desin. Hatta uşaq desin. Onun dediği haksa, nesiyet bize ne deyir? Kabul edilir. Orada bir ne deyir? Kabahat yoktur. La ilahe illallah. Yani onun yönü niye? Deyir ki bu, yani bu ayetten çıkan ne deyir? Fayda. Ve sonra buyurur. İnne ahlasnahum bi halisati bi halisatin zikraddar. Yani biz onu deyir hususi hatırladık, seçtik. Bu söhbet ki Davud Aleyhisselam'ın söylüyorum ben sana. Subhanallah. Neyle onu deyir seçtik deyir? Zikrada, güzel adına. Yani insanlar onlardan sonra olan hakkında güzel danıştılar. Bu Allah'ın nimetidir. Eğer bir insan dünyadan göçürse, insanların arkası güzel danışırlarsa, demek Allah onu sevip güzel, güzelliğiyle farklılıyorlar. Mümin'e ait elbette ki. Yani, lisan-ı sıdkın fil ahir. Nece İbrahim Efendi demişti? Ve cealli lisan-ı sıdkın fil ahir. Yani başkaları mühim aklına güzel danışsın. İbrahim Efendi sevmeyen var, herkes onu sevmeyen. Biz onu neyledik? Gözler hatırlama ile seçtiği diyor Allah-u Teala. La ilahe illallah. Kul ma es'alukum alih min ecrin ve ma ana minel mutekellifin. De ki ey insanlar deyin. Ben bunun mukabilinde sizden bir işi istemiyorum. Yani peygamber. Ben gelmemişim diye sizden bir şey istemiyorum. Benim vezifem nedir? İnsanlara sizlere tebliğ vermek. La ilahe illallah. Ya yuhannes yani ey insanlar bunun faydası nedir? Burada Allah-u Mesul diyor. Men alime şey'en fel yekul bih. Kim bir şey bilirse desin. Bilmirse demek ki Allah bilir. Bazı insana sual sorursan bilmir, yalandan fetva verir. Bilmirem demek ki kabahat değil, günah değil. Demek ki bilmirem. Yani burada ne deyil? Çıkan, sureden çıkan ne deyil? Faydalardan birisi. Ve sonra gelir Zümer suresi. Bunları kifayetlenir. Hamısı yorulur. Eve gitmeyi istemeyenler destesi yorulur bugün. Buyuruz Zümer suresine Allah Teala يَخْلُقُمْ فِي بُطُونِ اُمَّهَاتِكُمْ خَلْقًا مِنْ بَعْدِ خَلْقٍ فِي ظُلُمَاتٍ فَلَاسٍ. Üç merhalede, üç karanlıkta deyir. Allah Teala sizleri ana betinden yarattı. Ve ana betinize yarattı deyir. خَلْقًا بَعْدِ خَلْقٍ. Yani zulmet-i rahim, ana betinde olan zulmet, ondan sonra insanın laktalanmış kan olması, rüşeym olması, Subhanallah. Yani Allah Teala bunu niye Kur'an-ı Kerim'de vesf ediyor. Yani insanın yaradığı merhalesi Kur'an-ı Kerim'de var mısın? Zümer suresini açın okuyun. Ve sonra buyurun. Emmen huve qanitun ana elley saciden ve qaime. O kez ki gündüz veya gece secde ve Allah'a ibadet halinde. Yani gündüz ibadet, Kur'an okuma, dua, zikir. Gece ibadet ne kast olunur burada? Gece namazı. Gece namaz çok önemli. Yani vacib namazlardan sonra en fazilet namaz hangisidir? Gece namazıdır. Ona göre buyuruyor Peygamberimiz sallallahu aleyhi ve sellem. Kanit kimdir? Kanit. Yani kanit daimi ibadet eder. Değil ki Peygamberimiz sallallahu aleyhi ve sellem. Men kâme bi mi'eti ayet. Kim gece 100 ayet okuyarsa o diye kanitlerden sayılır. Yani Allah'a devamlı ibadet edilenlerden sayılır. Ve sonra buyurur. Ve ardullahi vasi'a. Allah'ın yer üzeri genişti. Subhanallah. Yani burada esas kimleredir? O kesler ki dediler hicret edin. Ne hicret etmişsiniz? Küfür diyarına, İslam diyarına. Ve kıyamet gün buna göre soruşacaklar. Elem tekun ardullahi vasi'a. Allah'ın yer üzeri geniş değildi mi? Subhanallah. Bu hicret her zamana aittir. Tek şey Peygamberimizin vaktinde değil. İndi de imkan olan küfür diyarında yaşayan köşmeli dinadi İslam diyarına. Ve sonra buyuruyor Allah Teala ve izâ mesel insânu durrun da'ânâ. İnsana bir zarar baş verende, sıkıntıya düşende da'ânâ. Yalvaran yakarar. Bakın hamımızın halı buna şamildir. Bizlerde de var. Hiç kimse demesin ki bende yoktur. Hiç kimse öz nefsini temize çıkarmasın. Bu ayeni ölçey. Var yoksa yok. Ve izâ mesel insânu durrun da'ânâ. İnsana bir şiddet zarar baş verende da'ânâ, dua eder. ثُمَّ اِذَا خَوَّلْنَهُ نِعْمَةً مِنَّا
Sonra Allah təala onu sıxıntıdan xilas edərsə, nemət bəxş edərsə, nə deyər? Qala innəmə utitu alə ilmin. Deyər ki, bu mənim elmimə, bilimə, bacarıma görə. Yəni, o neməti Allaha nisbət etməz. Nə qədər insanlar belələrini görmüşdür. Bəlhiyə fitnə. Əksən, bu deyil, mal-mülk fitnədir. Vələkinnə əksərəhum lə yəhləmin. Amma insanların çoxu bunu bilmirlər. Yəni, Allah sənə nemətlər verir ki, səni yoxlayır. Ey, ni'mə ləti utitəhə. Sənə verilən nemətlər, baxın, sənə verilən nemətlər bir fitnədir. Nə mənada fitnədir? Allah təala imtihana çəkir. O nemətlər ya insan üçün mihnədir. Mihnə yəni imtihana çəkir. Bununla sən seçiləsən, Allaha yaxın olasan. Yəni nemətlər əgər Allah yolunda xərcləyirsə, bunun üçün bir nədir? Nemətdir. Və yaxud Allah təala sən bir fitnə, bəlaya, imtihana çəkib. Malınla, canınla. Allah təala səni yoxlayır. Səbr edəcəksən, yoxsa Allahın qəza və qədərinə etiraz edəcəksən. Və yaxud da Allah təala bir insana Allah nemətlər verib, nə deyir? Demir bunu Allah bəxş edib. Elmə görə, bacarıma görə. Deməsə, verib qəlbindən nə keçirib? Savadıma görə, bilimə, bacarıma, zəkama görə. Nə qədər zəkalı insanlar var səndən də bəzi nemətlər əldə edə bilmirlər. Niyə Allah bəxş etmir? Ona görə heç kimsə öz elminə, bacarına, biliyinə güvənməsin. Hər bir nemətdə deyir ki, Allahdan. Bəzən Allah nemət verir, görüm sən nə deyəcəksən. Bəzilər nə deyir? Deyir ki, Allah həmd olsun, Allahın nemətləridir. Bəzilər nə deyir? Bu mənim bacarıma, bilimə görədir. Ona görə verir. Və Allahın nemətlərinə qarşı nankör olur. Subhanallah. İbn-i Qeyyim bunu belə açıqlayır. Və sonra buyurur, Qul ya ibadiyəlləzi əsrafu alə ənfusi. De, ey mənim öz nəfslərinə zülüm edən qullarım. Yəni, nəyinə? Günahlarla. Lə təxnaqı min rəhmətillə. Allahın rəhmətindən ümidinizi üzməyin. Allah hər zaman bağışlayandır. Ümitsiz olma. Allah duaları qəbul edəndir. Ümitsiz olma. Baxın, deyək, Abdullah ibn Məsud, hədir əyə, yə əxfər əyə fil Quran fərhən. Quran kəndə ən çox sevindirən ayə budur, deyək, müminin. Yəni, kədərlənməz. Günahın var, tövbə elə. Nə qədər həyatdasan, Allah bağışlayandır. Altı deyək ki, kədərlənməyin. Allahın rəhmətində ümidinizi üzməyin. Öz nəfsinə zülm edənlər, yəni günahlar edənlər. Baxın, deyir ki, Abdullah ibn Abbas, Mimmə əyyəsə ibadəllah minət təvbə. Bəədə hədə kimdir tövbədən sonra Allahın qullarını məyusluğa çağırarsa, yəni Allah səni qəbul etməyəcək, artıq Allahın kitabını inkar etmişsədir. Subhanallah. Heç zaman deyilmə, Allah səni bağışlamaz. Tövbə qapısı hər zaman açıqdır. Bəzən deyil, Allah səni bağışlamaz, həlak oldun. Allahın kitabını inkar edir o. Necə? Allah axı buyur, öz nəfslərinə zülm etmiş qulları. Nə ilə? Günahlarla. Allahın rəhmətindən ümidiniz üzməyin. Tövbə edin. Allaha qayıdın. Allah bağışlayandır. Və sonra buyurur, "Və enibu ilə rabbikum və əslimu lə Rəbbinizə dönün." Subhanallah. Ona təslim olun. İnəbə Allaha dönmək nədir? Dörd şeyin olur. Məhəbbət olur, Allahı sevmək. Vəl-xudu ləhu, Allaha itayət. Vəl-iqbəlu aleyhi, Allaha yönəlmək. Vəl-i'radu ammə sivaq, Allahdan başqasından üz döndərmək. Yəni, qəlbini ancaq Allaha bağla. Allahdan başqasına deyil. Və sonra buyurur, Vəsiqa ləzinə təqav rabbəhum iləl cənnəti zumara. Allahdan qorxanlar dəstə-dəstə cənnətə gedəcəklər. Lə ilə, nəymət. Deyil ki, Muhammed. Kəmə kənu fi dunya vaxta ictimaihim aləl xeyr. Yəni, bu dünyada möminlər xeyr üzərində bir yerdə olduğu kimi, ahirətdə də sevinc halında bir-birindən söhbət edədə, danışa-danışa, sevinc halında dəstə-dəstə deyir, cənnətə girəcəklər deyir. Nə gözəl bir nədir? Nemət deyir, subhanallah. Ona görə də Quran-ı Kərimin gözəl faydalar həqiqətən nədir? Nemətdir. Ğafir surəsində oxuyaq. Çünki görürəm, yuxuları gəlmir. Və bugün evdən qaçanlar toplanır mənə dərsində. Deyirəm, evə gedin, getmək istəmirlər. Evdən qaçanlar dəstəsi. Ğafir surəsində oxuyaq. Altıra buyurur. Vəqihumu səyyiət. Dua. Vəqihumu səyyiət. Yəni,
onları günahlardan qoru. Və mən təqqi səyyəl, yəni peyğəmbərlərin duası. Və mən təqqi səyyəl, kimləri günahlardan qorumusansa, yevmə idin fəqad rəhimtə, artıq onlara rəhm etmirsən, subhanallah. Peyğəmbərlər belə dua edərlər, yəni görmək üçün. Sən dəyəm ki, dövə bilək, Allahım, sən məni günahlardan qoru. Günahlardan qorumaq iki cür olur, subhanallah. Yəni, viqayət fi'liyə bittəvfiq fələ təsdur minu. Yəni, o günahları heç zaman edir. Allah onu müvəffəq edir, günahlardan uzaqdır. Lə iləh ilə. Bu bir. Yəni, günahdan uzaq qalmaq. Allah səni qoruyub, o günahlardan çəkinmirsən. İkinci nə deməkdir günahdan qorunmaq? Yəni, viqayətü cəzəihə. Günahların pis aqibətindən qorunmaq ki, Allah onu bağışlayar və o günahdan sonra pis aqibət verməz. Çünki hər bir günahın pis aqibəti var. Ya ruzi əldən gedir, ya qəlb daralır, Allah qorusun. Ona görə də Allahım məni günahlardan qoru deyəndə iki şey qəsd olunur. Həm günahın özündən qorunmaq və ya da günah edəndən sonra, günahdan sonra gələcək bəladan qorunmaq. Yəni Allah səni bağışlasın, səni dinəsin, əzab verməsin. Və sonra buyurur, يَعْلَمُ خَائِنَةَ الْاَعْيُنِ وَمَا تُخْفِي الصُّدُورُ Allah təala gözlərdəki xəyanəti bilir. Və ilə Allah. Xain gözləri bilir. وَمَا تُخْفِي الصُّدُورُ Qəlblərdə gizlənəni bilir. Və ilə Allah. Nə deməkdir gözlərdə olan xəyanət? Yəni, öz dostlarından bir şeylərini inəmək, gizləmək və ya oğurluq baxışları. Belə açıqlayır Səhədir Ələmə Allah. Və sonra buyurur, Və qalə Firavun, Firavun belə dedi, Zərun əqtül Musə, mənə tərk edin, Musanı öldürün, və liyədü'u Rabbə, yəni Musanı öldürün, O Rəbbini çağırsın. Niyə? İnni əxaf ən yübəddələ dinəkum. Qorxuram ki, sizin dininizi dəyişsin. Əv ən yəzğərə fil ərdi fəsəd. Və ya yer üzərində fəsad törəsin. Kim bunu deyir? Firavun, subhanallah. Firavun özü fəsad törədəndir. İnsanları öldürür. Uşaqları, oğlan uşaqlarını diri-diri doğratdırır. Firavun. Və sonra Musa Aleyhisselam onu doğru yola çağıranda deyib, Musa dininizi dəyişəcək, qorxan yer üzərində fəsad törəsin. Lə iləh illallah. Fəsadı nə idi ki Musanın? Musayı iftiratı. Fəsad özü idi. Ona görə də bax, zamanımızda bu tip insanlar var, var. Deyirsən, misal, Allah şəriq qoşma, deyirsən, düşmənsən, övriyaları sevmirsən, imanları sevmirsən. İmanı sevmək, İmamdan kömək istəmək nə olmur ki? Və ya övliyə qullarına kömək istəmək nə olmur ki? Kömək Allahdan başqasına istəmək olmaz. Deyirsən, misal üçün, filan şeyi eləmə, sən filansan, müxtəlif insanlara pis adlar qoşurlar. Eyni Firavunun təqlidçiləri deyək, Firavunun mirasını davam etdirən nəyə deyək. Baxın, nə deyir? Musanı öldürün deyək. Və ilə ilə Allah. Baxın, Musa Aleyhisselam sanki deyib burada, Neyini? Özünə elə göstərək ki, güya insanlara qarşı şəfqətlidir, Musadan çəkin. Asıl Musa Peyğəmbər idi. Sən kimdən kimi çəkindirirsən? Subhanallah. Musa isə nə dedi? Və qalə Musa inni uzzu bi Rabbi. Mən Rəbbimə sığınmışam. Və Rabbukum, sənin də Rəbbindir. Subhanallah. Çünki nə deyidi? Mən Allahım deyidi. Min kulli mutəkəbbirin. Hər bir təkəbbürdən. Lə yu'minu bi yevmil hisab. O təkəbbürlü ki, Qiyamət günü hesab çəkiləcəyinə inanmır. Ahirətə ən çox inkar edən kimlər olurlar? Təkəbbürlər, kibir sahibi. Nə deməkdir kibir? Qamdın nəs? Haqqı. İnsanlara xor gözlə baxmaq və nə inəmək? Batarul haqq, haqqı inkar edəmək. Təkəbbür, xor, yəni mən hər kəsdən üstünəm. Allah elələrini deyib, müəffəq edəmir. Və öz nəfsini bəyənən ki, mən, misal üçün, mənim elmimə bax. Bəziləri o ikidən kitab oxuyub, mən bu qədər hədisi əzbərə bilirəm, başlayır öyünməyə. Və ya sədəqə verir, başlayır öyünməyə. Ona görə həmçin Peyğəmbərimiz sazı nə inərdi? Hər zaman düşməndən Allahı sığınırdı. Və qaya raculun müminun min əhli Firavun. Firavun əhlindən mömin bir insan hansı imanı gizlətmişdi. Yaptım imanı gizlətmişdi. Ətəqduğunu racülən ən yaqqol Rabbiyə Allah, siz niyə onu öldürürsün ki, o Rəbbim deyir. Yəni, Allah Rəbbim deyir, ona görə mi onu öldürürsünüz? Ora qədər imanı gizlətmişdi, orada artıq nə gəldi, orada çıxdı ki, o da iman gətirənlərdən.
Musa'nı öldürmeye neyini mani olabilir? Yani o yakin ki o da şehit edilir. Yaptığı imanını gizletmiştir dedi. La ilahe illallah. Ona göre dedi, Firavun'un şerrinin karşısını almak neydi? Karşısını alan sebeplerden birisi buydu diyor. Firavun'un öz ehlinden İslam'ı, yani Musa Aleyhisselam getirdi, İslam'ı kabul etmişti. Ama sözü dedi. Cümleye göre bilinirdi ki, büyük şahsiyetti ki, o sesi, onun sözü dinlenildi ki, Musa Aleyhisselam'ı öldürmeye mani oldu. Ama Allah'tan nedir? Adını çekmeyip. Kıyamet gününe kadar insanlar onu tanımlar, imanını gizleder. Kıyamet günü tanınacak o güzel insan ki, Musa Aleyhisselam'ın yani öldürülmesine karşı gelir. Yaptığı iman, subhanallah. Ve sonra buyurur, اَنَّارُ يُعْرَضُونَ عَلَيْهَا غُضُومٌ وَعْشِيَ وَيَوْمَ تَقُومُ السَّاعَةُ اُدْخِرُوا اَلَى فِرْعَامُ اَشَدَّ الْعَتَابِ. Bu ayet, hadis inkarçıların belini kırır. Deyir ki, onlar seher akşam azabda yanırlar. Ve kıyamet kopanda ise daha şiddetli azaba düşer olacaklar. Azabda yanırlar, indiden söhbet edir. Kim? Firavun ve onun ehli. Cevap versin hadis inkarçıları buna. İki azabdan söhbet edir. İndi, yu'radûne mudari, yani indi, yu'radûne, indi hal-hazırda onlar cehennemde yanırlar deyip, kabirette kabir azabında yanırlar. Kıyamet kopanda ise, kıyametten sonra ise daha şiddetli azaba düşer olacak. Bu ayet neye delildi? Kabir azabına. Hemşi neye delildi? Kabirde azab var. Subhanallah. Hadis inkarçıların beyni kılan ayet. O kabir azabını inkar edenlere karşı. Bakın. Ona göre de hemşi bu ayetten çıkan mena nedir? O davetçi ki insanları pis yola davet edir. Onun azabı onun arkasına gidenlerden daha şiddetli olacak. Neye göre? İnsanları şirke davet edip, bidete davet edip, o insanlar ettiği bütün günahlar onun beline yüklenecektir. Sonra buyurur Allah Teala, ذَٰلِكُمْ بِمَا كُنْتُمْ تَفْرَحُونَ بِالْاَرْضِ فِي الْاَرْضِ غَيْرِ حَقِّ وَبِمَا كُنْتُمْ تَمْرَحُونَ. Haksız yer üzerinde sevinirdiniz. Yani burada sevinme nedir? Allah falan tengini kınadığı sevmeyi nedir? Yani mal devletle sevinip Allah'tan uzaklaşmak. Yani kefili mal devletle sevin içerisinde ama Allah'ı inkar edip ibadet eylemir. O değil. Onlara böyle diyecek. Kıyamet ki dünyada sevinirdiniz mal mülkle. Allah'ı unutmuştunuz. Yani, hansı ki bu Allah'ın sizlere verdiği bir rahmet idi. Onu doğru istifade edemediniz. Kınadığı kınıyla Allah onları. O sevinmeyi ki o mal mülk insan Allah'tan uzaklaştı. Ama diğer sevime Allah nimetler verip hem de olsun Rabbime niye o nimetleri halalda doğru işlerde istifade edirsen. Onlar için orada bir nedir? Kabahat değil, yoktur. Kaçı da ek oldu? Yarım saat. Onu bir tane de sure okuyorum. Görüyorum ki yatmıyorlar dinleyicilerimiz. Fussilet suresi. Yani okuyorum bu Fussilet suresi çünkü bu dinleyiciler bugün olanlar evden kaçanlardı yani. Eve geç gitmek istediler. Hayat yoldaşları da bunları gözleyip eve geç gittiler. Sonra geldiler ki dersteydi. Benim üstüme attılar. Zarafat eylem. Fussilet suresi. Subhanallah. Altı nedir Kur'an-ı Kerim'de? Bakın. Her bir insan bunu mutlaka bilmelidir. Hatta izâ mâ câuha şehide aleyhim sem'uhum ve absaruhum ve culuduhum bimâ kânu ya'melûn. Düşünün günahlarımıza göre. Bizim üzerimizde belediye öz dilimizden. Bizi 24 saat çeken kameralar var. Subhanallah. Altı bu kıyamet günü gelende Allah dergahına kulakları, gözleri, hatta derileri ettiği emellere şahittiler. Yani insanın eli danışacak. Kulağı danışacak, gözü danışacak. Falan vakti falan günah edilmişti. Yani 24 saat 10 saat melekler yazırlar. Sağ tarafta melekle yaxşı əməllərimizi, sol tarafta pis əməllərimizi, onsu da yazılır. Və üstəlik, Allah buyurur ki, o gün deyəcəklər ki, bizi kim danışdırdı? Niyə danışdırdı? Niyə? Ey bədənim, ey dərim, ey ayağım, ey əlim, ey gözüm, ey qulağım, mənim əleyhimə niyə şahidsən? Deyək ki, Allah danışdırdı bizi. Və ilahi illallah. Hara qaçacaq? Allah sonumuzu gözəl eyləsin. Ona göre ki
bu aya neye dəlildi? Üç əza. Göz, kulaq, dəri. Həmçində ən çox günahlar da buradan səbəb olur. Eşitmək haram, pişə baxmaq və əlindən hərəkət etmək. Bu həmçin qiyamət günü dərilərimiz belə əlimiz, ayağımız danışacaq, Allah danışdıracaq. Filan günü filan günahı getmişdi. Filan günü filan günahı getmişdi. Orada inkar etmək yoxdur. Allah sonumuzu gözə eləsin. Və sonra buyurur: وَذَٰلِكُمْ ظَنُّكُمْ وَالَّذِي ظَنَنْتُمْ بِرَبِّكُمْ اَرْضَاكُمْ فَأَصْبَحْتُمْ مِنَ الْخَاسِرِينَ. O sizin Allah'a karşı olan düşünceniz ki pis düşünmüştünüz. Gözel zende değildiniz. O sizi Allah'tan uzaklaştırdı ve ziyan çekenlerden oldunuz. La ilahe illallah. Gözel zennedi, pis zennedi. Gözel zen, yani Allah'a karşı ümitli olmak. Rabbim beni bağışlayacak. Dualarımı kabul edecek. Ben ona güvenmişim. Subhanallah. Ama bazı insanlar var, dua edir, onsuz da kabul olmayacak. Onsuz da ben bu hastalığından şifa tapmayacağım. Onsuz da, onsuz da, ümitsiz. Allah karşı gözel zende. Onsuz da duam kabul olmayacak. Elə dualar Allah kabul etmez. Allah'tan istiyor ki, biz ona karşı hemce gözel zende olalım. Necə ki buyurub üstəd istə, Allah'tan ne deyir? Kulun mənə karşı hansı zendedirsə, mən de ona karşı elə zendeyim. Xeyir düşünsə, xeyir verəcəm. Yox, şər düşünürsə ki, o zaman da şər olacaq. Subhanallah. Həm husn-ı zanni billə, Allah'a qarşı gözəl zənnə nə olmaq? Husn-ül əməl. Əməllərin gözəl olması. Subhanallah. Allah'a qarşı gözəl zənnəsənsə, deməli əməllərin gözəl olacaq. Çünki Allah'la görüşəcəyinə iman gətirmişsən. Bu əməllərinə görə Allah sənə savab verəcək və səndən qəbul edəcək. Mömin hər zaman ümidli olmalıdır. La ilahe illallah. وَقَالَ الَّذِينَ كَفَرُوا O kestler ki kafirler böyle diyecekler. رَبَّنَا Ey Rabbimiz اَلِنَا الَّذَيْنَ اَظَلَّانَا مِنَ الْجِنِّ وَالْاِنْسِ Cinlerden ve insanlardan bizi azdıranları bize göster. Subhanallah. Ne pis haldir ki o kestler ki insanı bidete davet edir, şirke davet edir, dinde olmayan şeyler davet edir. Kıyamet günü halları ne olacak? Arxasınca gedənlər yaxalarından yapışacaq. Ey Rəbbim, insanlardan və cinlərdən bizi azdıranları deyil, onlara göstər. Sonra məcəluhumə təhdi əqdəmlə. Onları ayağımızın altına alaq. Ayağımızın altına tapdalayaq. Onlar bizi azdırdı, haq yolundan. Ahirətdə görünələr var. Subhanallah. Lə iləh illallah. Yəni, hər bir şeyə aiddir bu. Və deyir ki, Yəni, iblis, şeytan və ya cinlər, insanlar, yəni onlardan olanlar, insanlardan olanlar və ya bir insan ki, günah edir. Lə iləh illallah. Ona görə də iblis hara nəyə dəvət edir? Şirkə dəvət edir insanlar. Adəm evladı nəyə dəvət edir? Böyük günahlara dəvət edir. Əli ibn-i Talibin təfsiri bu. Zina. Bir-birilən zinaya dəvət edirlər. İblis nəyə dəvət edir? Allah şəhik qoşmalar. Subhanallah. Lə iləh illallah. Amma qiyamət günü orada şeylər, hər şey ortaya çıxacaq. İnnəllədinə və sonra buyurur, bu ayə həmçinin möminlər üçün ən gözəl bir nədir? Nimətdir. Allah sən biz sonumuzu gözəl eylə. İnnəllədinə qalu Rabbuna Allah sümə istəqamu. O kəslər dedilər ki, Rəbbimiz Allahdır. Sonra doğru yola yönəldilər. Yəni, haqq yolunda sabit oldular. Tətənəzzələ aleyhimul mələikə. Onlara mələklər inər. Nə zaman? Ölüm anında. Və onlara belə deyəl, əllə təxafu, qoxmayın, və lə təhzənu, kədərlənməyin. Və əbşiru bil cənnəti illəti kuntum tuvadun. Səbəd olunan cənnətlə müjdəlilik. Bütün bunlar hamısı ölüm anında baş verir. Ona görə mümin gözəl keçir dünyada. Sıxılmır, üzülmür. Arxada qoyduğu evladlarına görə kədər çəkmir. Nəyə görə? Nə deməkdir kədərlənməyin? Yəni Allah zəmanət verir, səni ailəni, evladlarını qoruyacaq. Qorxmayın nəyə görə? Yəni, gedəcəyiniz yerə görə qorxmayın. Bugün elə bir yerə gedirsiniz ki, indiyə qədər görmədiyiniz bir diyar, bərzəx dünyası, qəbir dünyası, səma başqa, gördüyün mələklər. Subhanallah. Yəni, indəlmur. Ölüm anında deyil mələklər inə. Lə təxaf, qorxmayın. Yəni, ahirətdən qorxmayın. Və lə təhzənum, kədərlənməyin. Yəni, arxada qoyduğunuza görə evladın, ailən, mal, mülkün, Allah onları qorumağını zəmanət verir. Subhanallah. Onun görə mümin
bu dünyadan sevinerek göçür. Bu zemanet ölüm alanında aldı. Ama kafir ise cehennemle müjdelidir. Alta buyurur ki, sen biz zalimleri göreydin. Zalimler, Allah şerik koşanlar birinci zulüm, şirk koşmak. Ne diyeyim, melekler onları yüzlerinden ve yanlarından vura vura canlarını alırlar. Subhanallah. Ve sonra buyurur, وَمَنْ اَحْسَنِ قَوْلًا مِنْ مَنْ دَعَ اِلَى اللّٰهِ. En güzel söz nedir? En güzel söz nedir? مِنْ مَنْ دَعَ اِلَى اللّٰهِ. Allah yoluna davet eder. وَعَمِلَ صَالِحًا. Hemci yakşı emel eder. وَقَالَ اِنَّ لِمُنَ الْمُسْلِمِينَ. Ve diyer ki, ben Müslümanlardanım. Allah'a bakar. Allah'ım sen sonumuzu gözel eyle. Yani herkes buna aittir. Mesela olsun diye ki dersen bugün bir fayda öğrendir. Onu ailene öğretsen, dostuna, kardeşine öğretsen. Sen de bu ayet dahilsin. Bu ayet sadece ilim ehli dahil değil, alim dahil değil. Herkes Allah'ın dinini yayır sana dahil. Bir hadisi öğretsen, kelam öğretsen, sen de oradan. Diye ki, وَمَنْ اَحْسَنَ قَوْلًا. Bundan daha güzel sözü olabilmez. Allah derdi. Nedir? مِنْ دَعَ اِلَى اللّٰهِ. Allah'ı onu davet etmeyi. Yani Allah'ın ayetlerini hatırlamak, Peygamberimizin kelamlarını hatırlamak. وَعَمِلَ صَالِحًا. Yakşı amel etmeyi. Deyip tebliğ sünnetehu. Peygamberin sünnesini, buyruklarını tebliğ etmeyi düşmenle vuruşmaktan da üstünde Allah dergahında. Çünkü bu en büyük cihattır. Çünkü insanlar deste deste Allah'ın dinine gelirler. Hem de Peygamberimizin sünnesini yayma, hadislerini yayma dedik. Peygamberin veresesinden demeysen. Peygamberler özlerinden sonra mal mülk koymazlar. Onlar özlerinden sonra ancak ilim koyarlar. Peygamberler mirası nedir? İlim. Ve sonra buyurur, وَلَا تَسْتَوِ الْحَسَنَا وَلَا السَّيِّئَا. Elbette ki savablarla günahlar eyni olabilmez. Yani savab eden insan, yakşı insanlarla pis günah, günah eden pis insanlar eyni olabilmez der Allah derken. Ama ne diyor Allah? اِدْفَى بِاللَّذِي اَحْسَنَ. Ama sen, sana pisliği edene karşı yakşıla cevap edin. Subhanallah. Sana pisliği edin, sen sus. En azından dua ile yakşı. Sen onu pis kim cevap verme. Niye? فَاِذَا الَّذ۪ي بَيْنَكَ وَبَيْنَهُ عَدَوَةٌ كَاَنَّ وَلِيمْ حَمِيمٌ. Hansı ki seninle onun artık düşmençiliği vardı. Sen ona güzel danışsan, güzel cevap versen, sonra sen niye? Dosta çevirler diye. Subhanallah. La ilahe illallah. Ona göre hem çün bu ayenin manası nedir? مَنْ اَقَابْدَ مَنْ اَصَلَّهُ ف۪يك. Yani sana karşı pisliği edeyim. Sen sabırlı ol, onunla güzel davran. Yani haddini aşma, bağışlamaya çalış. Sonra buyurur, وَاِمَّا يَنْزَغَنَّكَ مِنَ الشَّيْطَانِ نَزْغٌ. Şeytandan sana bir vesvese gelende, فَاسْتَعِذْ بِاللّٰهِ. Allah'a sığın. Yani, اَعُوذُ بِاللّٰهِ مِنَ الشَّيْطَانِ رَجِيمٍ. Veya da ne geçmişti bize evvel? اَعُوذُ بِاللّٰهِ سَمِنْ عَلِيمٍ مِنَ الشَّيْطَانِ رَجِيمٍ مِنْ evvelki derslerimize evet okumuştuk. İnne huve semil alim. Allah nedir? Eşidendir, bilendir. Yani Allah'ın düşmenine karşı Allah'a sığın. Allah'a yalvar. Allah seni o düşmenden hemçin cinden, şeytandan nedir? Korusun. Mütlak Allah'a sığınmalısın. Bütün nedir? İşlerinde. O zaman nedir? Allah sana seni bütün hayır kapılarını açacak. Görün neşe sure okudu. Evden kaçanlar dersesiyle. Allah sonumuzu güzel eylesin. Amin. Allah da bizleri her zaman hayır işlere müvaffak eylesin. Amin. Allah da bizleri bu güzelliğiyle bu dünyadan köçmeyi nasip eylesin. Nömrəni yazarım inşallah. Nömrəni yazarım. Allah'ın izniyle. Nömrə çok rahat yani 055 ile 204 1033. Yazarım inşallah. Şerh bölümüne yazarım. Allah da dualarımızı kabul eylesin, sıkıntılarımızı aradan kaldırsın. Allah da bizlerin bu ilim meclisinde günahlarımızı bağışlasın. Meleklerin sevdiği meclis, meleklerin iştirak edenler için dua ettiği meclis Rabbimize hamd olsun. Allah da dünyasını değişen valideynlerimizin mekanını cennet eylesin. Allah da evladlarımızı salih kullarına eylesin. Evladı olmayanlara salih evladlar bahş eylesin. Uca Allah da sonumuzu güzel eylesin. Güzel sonluğla bu dünyadan köçmeyi nasip eylesin. Uca Allah da bizleri her zaman hayır işlere müvaffak eylesin. Uca Allah da bu güzel vatanımızı korusun. Emin amanlığımız, müstehdimiz daim olsun. Uca Allah da ordumuzu korusun. Onlara güç kuvvet versin her zaman. Allah da vatanımızı koruyarken, vatanımızı torpaqlarımızı azad ederken şehit olanlar var. Allah da o şehit olanların şehadetini kabul eylesin. Dergahında uca məqama yetiştirsin.
Allah Teala bizlere de sonumuz güzel eylesin. Bizlere de şehit olmağı nesip eylesin. Çok sağ olun, dinlediniz, əziyet çektiniz. Allah hamımızdan razı olsun. İndi nömrəni yazıram ora.